Beluqa balığı. Təsəvvür edirsiniz ki, bütün bunlar hamısı bir səbətdədir. Mən çox səbət görmüşəm, amma deyəsən bu başqa bir səbətdir. Cənub səbəti. Keçək əsas məsələyə. Görə bugün cənublar mənə nə hədiyyə göndərir? Dağ çiçəkləri, təzə göyərti, hətta iyi belə qalıb üzərində. İsti təndir çörəyi. İnandırım ki, təndir çörəyi çox istidir ha. Göy kütüsü. Oy. Ən sevdiyim də bu. Burada bilirsiniz nə var? Kartoflu plov. Sevirəm cənub zonasının plovunu, amma kartoflu plov ilk dəfə olacaq ki, yiyəcəm. Çox dadlı. Qoz küşüsü. Elə şey olar ki, sənə cənubdan hədiyyə gəlsin, onun üçün ləvənci olmasın. Gəl bura. Nozik zeyran, daha bir ləvənci, badımcan ləvəncisi, qozlu nabat, Lənkəran çayı, kənd yumurtası, Lənkəran yaşıl çayı, mənim sevdiyim kinkan, düyü, haşimi, süzmə, kənd qatığı, badımcan şorabası, Lənkəran boranısı, hoppa, dana sümüksüz ət. Bəli, malyanın içində təzə ətdir. Sən buna bax. Beluqa balığı. Portaqal, kinkan, kampotu. Bax, bundan da içməmişəm heç vaxt. Qırmızı soğan, sevirəm bu soğanı. Nehrə yağı. Oy. Doğrudan da əsl nehrə yağıdır. Digərlərinə inanmayın, yalanca doldururlar. Nehrə yağı ilə belə olur. Kənd şoru, cənub zonasının kivisi. Kənd çolbası. Burada 2 dənə kənd çolbası var. Təsəvvür edirsiniz ki, bütün bunlar hamısı bir səbətdədir. İnəş pendiri, limon, cənub zonası. Həqiqətən də mən bayaq da dedim ki, səbətlər çox gəlib mənə. Amma belə zəngin cənub səbətindən hələ olmamışdı. Bax, isti-isti yeməklər də üstündədir. Yəni, bundan gözəl hədiyyə ola bilməz. Yaxınlarınıza, əzizlərinizə, inanın mənə, bir dənə bunu yollayın. Məsələ bağlandı ondan da. Bundan sonra mən də cənubda qohum axtarma ehtiyacım yoxdur ki. Cənub səbəti var da, belə hədiyyələrim mənim yollayacaq. Bu da mənə bəs eləyir. Təşəkkür edirəm, sağ olun.